Bugün Yeni Azərbaycan Partiyasının icra katibliyində 18 oktyabr Azərbaycan Respublikasının müstəqillik gününə həsr olunmuş gənc memarların yaradıcılıq sərgisi keçirilib. Sərginin açılış mərasimində çıxış edən Yeni Azərbaycan Partiyası icra katibinin müavini, Milli Məclisinin İctimai Birliklər və Dini Qurumlar Komitəsinin sədri Siyavuş Novruzov 18 oktyabr Azərbaycan Respublikasının müstəqillik günü münasibətilə təbriklərini çatdırıb. Siyavuş Novruzov bildirib ki, Azərbaycan xalqı xoşbəxtdir ki, onun müstəqil dövləti var. Sərginin də rəmzi məna daşıdığını deyən Siyavuş Novruzovun sözlərinə görə, burada gənc memarlar Azərbaycanın gələcəyini necə gördükləri haqqında ekspozisiya təqdim edirlər. Bu yaradıcılıq nümunələri Bakı Mühəndislik Universitetinin tələbələri tərəfindən hazırlanıb. Müstəqillik hər bir xalqa nəsib olmayan bir şeydir. Bu gün Azərbaycan müstəqil olmağına yanaşı, həmçinin azad, demokratik, inkişaf etmiş, iqtisadi, siyasi cəhətdən möhkəmlənmiş və dünya dövlətləri arasında öz yerini tutan bir dövlətdir. Bu da ümumilli liderimizin apardığı siyasətin və bugün həyata keçirilən o siyasətin nəticəsidir. Müstəqilliyi əldə etmək olur, amma onu qoruyub saxlamaq ondan daha çətindir. Tədbirdə çıxış edən Bakı Mühəndislik Universitetinin rektoru Havar Məmmədov bildirib ki, rəhbərlik etdiyi Ali Məktəb 8 noyabr 2016-cı ildə dövlət başçısının sərəncamı əsasında yaradılıb. Universitet 27 ixtisas üzrə kadr hazırlayır ki, onlardan biri də memarlıqdır. Rektorun fikrincə, ölkədə memarlıq peşəsinə ehtiyac var və universitet bu sahədə peşəkar kadrların yetişdirilməsi üçün səylə çalışır. Bunun üçün tələbələrə bütün imkan və şərait yaradılıb. Onun sözlərinə görə, bu sərgidə universitetin 27 tələbəsinin 40-a yaxın əl işi təqdim olunur. Rektor bu sərginin təşkilinə görə Yeni Azərbaycan Partiyasına təşəkkür edib. Tədbirdə həmçinin Bakı Mühəndislik Universitetinin tələbələri, gənc memar dizaynerlər Əli Həsənbəyli və Jalə Əhmədova çıxış ediblər. Sonra sərgidə əl işləri təqdim olunan gənc memar dizaynerlərə sertifikatlar təqdim olunub. Ceyhun Rasimoğlu, Orxan Elxanlı, Səs TV.